Good day, my dear students. I am an English teacher at Mingəcevir State University, Rüstəmova Lala, and my today's lesson is for the future English teachers for the group Foreign Language 19. And our today's lesson is about phrasal verbs. Phrasal verbs, what is it? A phrasal verb is a verb followed by a preposition or an adverb. The combination creates a meaning different from the original verb alone. Deməli, əziz tələbələr, fe'li ifadələr nədir? Fe'li ifadələrin adi fe'llərdən fərqi ondadır ki, bu fe'llərin sonunda, özündən sonra söz önləri və yaxud da zərflər gələrək tamamilə yeni məna yaradır. The first, it is very common, especially in spoken English. Bu deməkdir ki, tələbələr, yəni danışıq ingilis dilində çox istifadə olunur. The second, the construction is verb plus preposition or an adverb. Deməli, strukturu fe'l, üstəgələk söz önü və yaxud da zərf. And the third one creates meaning different from the original verb and many times it can be replaced by a synonym, normally used in more formal situations. Bu deməkdir ki, tələbələrimiz tamamilə yeni bir məna yaradır və daha çox rəsmi dildə, rəsmi vəziyyətlərdə istifadə olunan fe'llərin sinonim kimi çıxış edə bilir. Aşağıdakı misallara baxaq. Look, the translation is baxmaq. Look fe'li, sadəcə look fe'li tərcüməsi baxmaq deməkdir. Lakin for sözü ilə birlikdə look for it will be equal to search. Yəni look for, search, they are synonyms. Yəni hər ikisi də axtarmaq deməkdir. Gördüyünüz kimi search axtarmaq, look for sözü ilə birlikdə yenə axtarmaq deməkdir. Phrasal verbs are part of a large group of verbs called multi-part or multi-word verbs. The preposition or adverb that follows the verb is sometimes called a particle. Phrasal verbs and other multi-word verbs are an important part of the English language. However, they are mainly used in spoken English and informal text. They should be avoided in academic writing, where it is preferable to use a formal verb such as to postpone rather than to put off. Deməli, fe'li ifadələr uşaqlar ümumiyyətlə fe'li ifadələrdən sonra gələn söz önlərinə və zərflərə biz ümumiliklə particle deyəcəyik və bu fe'li ifadələr demək olar ki, ingilis dilində daha çox qeyri-rəsmi dildə istifadə olunur. Ancaq akademik yazıda isə biz çalışmalıyıq ki, fe'llərdən istifadə edək. Yəni ki, to put off əvəzinə to postpone istifadə edəcəyik və hər ikisinin tərcüməsi təxirə salmaq deməkdir. Phrasal verbs can be either transitive or intransitive. Transitive phrasal verbs. What's a transitive phrasal verbs? These phrasal verbs need an object in order to be used. Deməli, təsirli fe'li ifadələrin mütləq tamamlıq lazımdır. Məsələn, I made up an excuse about the computer. Excuse is the object of the verb. Yəni ki, burada excuse sözü made up fe'li ifadəsinin tamamlığıdır. Lakin təsirsiz fe'llərdə isə intransitive phrasal verbs, unlike the transitive ones, these words don't need an object when used in a sentence. Bəli, bu fe'li ifadələrin cümlədə istifadə edərkən tamamlığa ehtiyac yoxdur. Gördüyünüz kimi, my car broke down. We can separate some of the transitive phrasal verbs. It means you can place the object between the verb and the particle. Bəzi təsirli fe'li ifadələri biz ikiyə bölə bilirik. Bu deməkdir ki, tamamlıq bu fe'li ifadələri iki yerə ayırır. Məsələn, I looked the word up in the dictionary. The word bu cümlənin tamamlığıdır. Və looked up isə fe'li ifadəsidir. Gördüyünüz kimi the word tamamlıq, looked up fe'li ifadəsini iki yerə ayırmışdır. However,
Some verbs can't be separated and the object must be placed after the particle. Lakin bəzi fe'l ifadələrin tamamlığı belə olsa, onlar heç vaxt bölünmürlər və buna görə də tamamlıq fe'l ifadədən sonra gəlməlidir. I will look into the matter as soon as possible. Look into fe'l ifadədir. Some phrasal verbs can take an object either between the verb and the particle or after the particle. Bəzi fe'l ifadələr isə tamamlığı hər iki halda qəbul edə bilir. Həm özündən sonra, həm özünü bölərək. Məsələn, I picked up the book. I picked the book up. Both variants are possible. But, however, if the object is a pronoun, it must be placed between the verb and the preposition. Əziz tələbələrim, bu hissəni unutmayın ki, əgər cümlənin tamamlığı əvəzlikdirsə, mütləq fe'li ifadəni iki yerə ayırmalıdır. Yəni, fe'li ifadədən sonra gələ bilməz. Məsəl üçün, I picked it up. It gördüyünüz kimi tamamlıqdır və əvəzlikdir. Picked up it deyə bilmərik. Mütləq fe'li ifadənin arasında işlənməlidir. Don't forget about it. Here is some phrasal verbs, and these phrasal verbs are intransitive phrasal verb and they don't need an object, and the verb and the particle are never separated. Yəni bu fe'llər təsirsiz fe'l ifadələrdir və tamamlığa ehtiyacı yoxdur və heç vaxt bölünmürlər. For example, get up, qalxmaq, come back, geri dönmək, go back, qayıtmaq, hurry up, tələsmək, go away, çıxıb getmək, go out, çölə çıxmaq, come in, daxil olmaq, sit down, oturmaq, stand up, ayağa qalxmaq, and wake up, oyanmaq. For example, I get up at 7:30. Heç vaxt bölünmür. And here it's the phrasal verb. They are transitives and they need an object and they can be separated. Və bu bir neçə misaldır. Tamamlıqlı, yəni təsirli fe'l ifadələrə və bu ifadələr, fe'l ifadələr bölünə bilirlər. For example, turn on the TV, turn off the TV, put on clothes, take off clothes, try on clothes, give back, geri qaytarmaq, something you've borrowed, kimdənsə borc aldığınız nəyisə geri qaytarmaq deməkdir. Take back, mağazaya qaytarmaq. Something to a shop. Yəni ki, mağazadan aldığınız əşyanı geri qaytarmaq. Pay back, bu isə aldığınız borc pulu geri qaytarmaq deməkdir. Give back, take back, pay back. And write down the words, sözləri yazmaq, yəni köçürtmək. Here some phrasal verbs with an object, but they are never separated. Bəli, bu fe'l ifadələrin tamamlığı var və lakin heç vaxt bölünmürlər. Bu o deməkdir ki, tamamlıq həmişə bu fe'l ifadələrdən sonra gələcək. Heç vaxt bölə bilməyəcək. Look after, qayğısına qalmaq. Look after a child. Look for, axtarmaq. Look for something you've lost. Look forward to, səbirsizliklə gözləmək. Look forward to the holidays. Gördüyünüz kimi tamamlıqlar fe'l ifadələrdən sonra gəldi. I think that's all for today. But phrasal verbs very large topics and we need to talk about it a lot. At our next lesson, we will speak about literal and idiomatic meanings of phrasal verbs. And I think it is important for you to learn a lot of phrasal verbs. It will help you to enrich and enlarge your vocabulary. So you have to contact with other people very easily. If you forgot something main verb, then you may replace it with the phrasal verb. For example, if you forget that the word search, or if you forget the word postpone, or if you forget the word
die, for example, you may replace them with the phrasal verbs. For example, instead of search, you may say look for. Instead of postpone, you may say put off, and instead of die, you may say passed away. So that's why it is very important for you, for future English teacher, to learn a lot of phrasal verb by heart. And I think that's all for today. And thank you for your attention. And take care and see you. Goodbye.